Piramidalar da onlar tikib də. Görmürsən, heroqliflərin arasında sualtı qayıq, vertolyot, gəmi fiqurları var. Özü də yoxlanılıb, montaj filan deyil. Abidosda Firon 1-ci setin məbədində gedib özündə görə bilərsən. Bunlar hamısı bizə bir mesajdır. Qədimdə yüksək səviyyədə inkişaf etmiş bir sivilizasiya olub deyirlər. Sonradan müəmmalı şəkildə yoxa çıxıblar. Alimlər bu sirri hələ də izah edə bilmirlər. Elədirmi? Yaxın oturun, bu alimlərin izah edə bilmədiyi sirri bu videoda mən izah edəcəm. Müasir gəmilərin, vertolyotların, qırıcıların və hətta sualtı qayıqların təsvirlərini əks etdirən məşhur Abidos heroqliflərinin arxasında hansı sirr yatır? Bu şəkli ilk dəfə görəndə təbii ki, Photoshopdur. Üstün sivilizasiya, yüksək texnologiya yalnız müasir dövrdə var. Öncədən mövcud olmayıb deyə düşündüm. Yəni, ciddi almadım. Bu yaxında həmin şəkil təsadüfən yenidən qarşıma çıxdı. Amma bu dəfə mövzunu diqqətsiz qoymadım. Araşdırdım və bu heroqliflərin editlənmədiyini, həqiqətən mövcud olduğunu gördüm. Bəs bu necə mümkün ola bilər? Yoxsa üstün sivilizasiya söhbəti doğrumu idi? Bəlkə də yad planetlərin nişanları idi. Biraz daha araşdırmaq lazım gəldi. Kəşf olunduğu gündən bu heroqliflər dünyada böyük müzakirələr səbəb oldu və olmaqda da davam edir. Çünki insanlar israrla orada vertolyot olduğunu iddia edirlər. Əslində haqlıdırlar. Gördüyümə inanım, ya sənə? Deyərlər adama. Bu mübahisəli heroqliflərin həkk olunduğu yeri Qahirədən təxminən 500 km aralıda yerləşən Abidos məbədinin birinci sütun otağında tapmaq olar. Abidos məbədi Misirin ən gözəl arxeoloji abidələrindən biridir. Firon 1-ci Seti tərəfindən başlanmış və onun oğlu Firon böyük Ramzes tərəfindən tamamlanmışdır. Məbəd bir neçə səbəblərə görə məşhurdur. Xüsusən də son dərəcə yaxşı qorunan relyef şəkilləri və mətnləri ilə. Məbədin həmçinin 7 müqəddəs ziyarətgahının ətrafında qurulmuş unikal memarlıq planı, yerli tanrı Osirisin xüsusi ziyarətgahı və onun qeyri-adi el formalı planını yaradan cənub qanadı var. Heroqliflər bu məbəddə ən çox diqqət çəkən məqamdır. Özündə qabaqca texnologiyanı əks etdirdiyi zənn edilən bu heroqliflər Dr. Ruth McKinley Hover və həyat yoldaşı tərəfindən 1987-ci ildə Abidos məbədini ziyarət edərkən aşkar edilmişdir. Ruth Misir heroqlif panellərinin bəzi foto şəkillərini çəkərkən lövhədə nəsə qırıntılar qopur və yerini daha köhnə şəkilləri olan altdakı təbəqəyə verir. Bunu görən kimi özündə helikopterin fiqurunu ehtiva edən inanılmaz tapıntını sənədləşdirmə qərarına gəlir və illərlə davam edən mübahisənin şübhənin əsasını qoyurlar. Mübahisələr iki cəhətdə. Misir şünaslar və qədim kosmonavtlar nəzəriyyəsi tərəfdarları arasında gedir. Bəzi insanlar bu yazıların qədim yüksək texnologiyalı yaşamın qanuni sübutu olduğuna inanırlar. Onlar təxmini belə deyirlər. Bəlkə yad planetlər yeri ziyarət edib və öz texnologiyalarını insanoğlu ilə paylaşıb və ya bəlkə də bizim bilmədiyimiz, çox inkişaf etmiş bir insan sivilizasiyası var idi. Bu nəzəriyyənin tərəfdarları bu heroqlifləri qədim insanların uçan maşınlar haqqında bildiklərinin sübutu kimi göstərirlər. Qədim Misirin hər şeyi üzrə mütəxəssislər olan Misir şünasların isə fərqli bir hekayəsi var. Onlar bu yazıların sadəcə müxtəlif oymaların qarşılığı olduğunu düşünürlər. Zaman keçdikcə bir sıra heroqliflər digərlərinin üzərinə həkk olunmuş və üst-üstə düşmə nəticəsində təsadüfən müasir maşınlara bənzəyən fiqurlar alınmışdır. Onlar bunun təsadüf olduğunu deyir və bunu qədim təyyarələrin və ya helikopterlərin mövcud olmasının sübutu kimi qələmə verilməsini yol verilməsi hesab edirlər. Bəs yaxşı, hansı tərəf haqlıydı? Ən çox qəbul edilən və məntiqli izaha görə bu heroqliflər palimpsestin məhsuludur. Palimpsest qədim əlyazmaların müxtəlif səbəblərdən köhnəsini silərək zamanla dəyişilməsi və yenidən yazılmasıdır. Bundan əlavə, eroziyada belə bir görüntünün yaranmasına səbəb ola bilərdi. Bir növ zamanla materialın səthində aşınma baş vermiş və bu oymaların indiki görüntüsünü almasına səbəb olmuşdur. Əslində məsələ şişirdildiyi kimi sirli, mistik deyil. Yazının ilkin variantı, yəni Firon 1-ci Setin dövründə bu formada olub. Birinci set dövründə yaradılmış orijinal oyma Misirin 9 düşmənini dəf edən kimi tərcümə olunur. Daha sonra 2-ci Ramzesin dövründə rəssamlar tərəfindən setin yazısının üzəri suvanmış bu gördüyünüz yazı yazılmışdır. Mənası isə Misiri qoruyan və xarici ölkələri devirən kimi tərcümə edilir. Firon 1-ci setin yazısını örtmək üçün istifadə edilmiş suvaq zaman keçdikcə aşınmış və bu iki yazının birləşmiş təsvirinin meydana çıxmasına səbəb olmuşdur. Fotolar qədim kosmonavtlar nəzəriyyəçiləri və qədim texnologiyaya inananlar tərəfindən istifadə edilmiş, onlara yeni toxunuşlar edilərək sözü gedən oymada olan quşun bir hissəsi silinib ki, iddia edilən vertolyot daha detallı görünsün
və tərəddüd etmədən onun bir helikopter olduğuna inanmamıza səbəb olsun. Təbii ki, fotoşəkildə bəzi başqa dəyişikliklər də edilmişdir. Dilsilər bu heroqlifləri yoxlayırlar və belə qərara gəlirlər ki, onlar sadəcə olaraq tipik Misir simvollardır. Təyyarə və ya qabaqcıl texnologiya ilə bağlı heç bir şey yoxdur. Burada söhbət daha çox tanrılar və fironlar, adi qədim Misir mövzularından gedir. Həmçinin bu tip heroqliflərə sırf bu lövhə xaric Misirin heç bir yerində rast gəlinməyib. Bütün bu mübahisələrə baxmayaraq, reallıq budur ki, ilkin heroqliflər sadəcə olaraq silinib və yenisi ilə əvəz olunub. Firon 1-ci Setin adının üzəri suvanıb, yerində Firon 2-ci Ramzesin adını əks etdiriblər. Eroziya kimi səbəblərə görə iki ad qarışmış və bu birləşmə əldə edilmişdir. Yəni, bu da uydurma fərziyyəçilərin mistik axtarışında olanların inandığı və ya inanmaqda israr etdiyi bir yalandır. Sosial şəbəkələrdə gördüyünüz hər qeyri-adi görüntüyə, məlumata inanmayın. Girin Google-da araşdırın. Ərinirsinizsə, bizim kanala göz gəzdirin. Əlbəttə suallarınıza cavab tapacaqsınız. Ya geniş video ilə, ya da shortslarda. Hələ də abunə deyilsinizsə, abunə olub, hər yeni video gələndə xəbər tutmaq istəyirsinizsə, bildirimləri açmağı unutmayın. Bu arada daha hansı mövzuları araşdırmağımızı istəyirsinizsə, şərhə qeyd etməyi unutmayın. Bir sonraki videoda görüşmək ümidi ilə. Allah amanət olun.